Hər kəs salamlar, bu videomuzda hansı rəngdə üzümün daha çox faydalı olduğu haqqında danışacaq. Bu kimi videoların gəlməsini istəyirsinizsə, videonu bəyənməyi unutmayın. Üzüm çox faydalı müalicəvi məhsuldur. Üzüm ürək-damar nəfəs alma sistemi üçün çox faydalıdır. İmmun sistemini möhkəmləndirir, xərçəng xəstəliklərinin inkişafının qarşısını alır. Alimlərin fikrinə görə ən faydalı üzüm qara üzümdür. Onun tərkibindəki resveratrol maddəsi ağ üzümlə müqayisədə daha çoxdur. Bu maddə ürəyi və damarları qoruyur, damarların xolesterindən təmizləyir, elastikliyini artırır, infarkt və insultun qarşısını alır. Bu maddə üzümün qabıqlarında və çiyərdəklərində xüsusilə də çoxdur. Bu səbəbdən üzümü qabıqla və çiyərdəklərlə yemək lazımdır. Çiyərdəkləri yaxşı çeynəyin və sonra udun. Həmçinin qara üzüm beynin fəaliyyətini və yaddaşı yaxşılaşdırır. Ən az faydalı isə kişmiş üzüm sayılır. Ümidvaram verdiyim məlumatlar sizə də maraqlı oldu. Kanalımıza abunə olub zıngırov işarəsini aktiv etməyi, videonu bəyənməyi və rəy yazmağı unutmayın.